Qara, ay qara, turda işin vaxtıdır. Qara, işit bir hemen. Qara, ay qara, turda işe gecikirsən. Nə tərdi özünü tülkü kimi önlüyə vurub. Elə bil ki, canavarı görüb. İndi mən səni oyadaram. Can, uyandın. Başın xarab olub az. Üstümü niyə su tökürsən? Səsin gəlmədi, çağırdım qara qara. Dedim, yəqin ölübsən. Su töküb, o dünyaya pak kesin də. Elə əlün yağlıdır, əlvi ərin xındırvarın başına sürt də. Xındırvarın adını çəkmi, Xındırvar səhər tezdə saat 6-da şıdıq kimi durdu, getdi işin dalınca. O yetim onsuz da. Hər gün içir, elə ayaq üstə yatır. O necə durquzursan bəs? Deməli, spirti dökürəm pambığın içirə. Onun nəbiki atır kimi, harası deyirəm, dartıram. Spirtin yeni oyanıraq o dəqiqə. Yox, gördü bu işə keçmir. İkinci variant. Kaçları dökürəm pambığın arasına. Qoyuram onu baş parmaqla, balaca parmağının arasında yandırıram. O da orada yanır, bu da. Xaş yenə o dəqiqə qalxır. Yaxşı bas, qapı oradan, çıx. Çıx, əynimi dəyişim də. Yaxşı, dəyişim. Sarışqın da buradadır, qəstubun da. Deyirəm, ayrı sözü yoxdur ki. Çıx, söylə də, bazı. Bir dəfə deyim sözü. Yaxşı, neysə. Xındı var. Bal, bal. Bəl. Görünür elə. Xındı var. Sən nə sifət yəssən? Sən mənə söz verməmişdin ki, bir də işməyəcəm. Xındı var, deyibizdə sözün üstündə duran insandır, xındı var. Duy, sən ayaq üstə duranmırsan, sözün üstündə nə tər duracaqsan? Mən... Nəhər oldu, vəssalam, şütəmam. Bir dəyə çubuş məhv eləyirəm, gedir, gözləyir. Yavaş-yavaş mən də səni məhv eləyəcəm. Görəcəksən. Amma mən görürəm ki, sən bir çubuşla bu vəziyyətə düşən adam döyün sənə, xındı var. Düz fikirləriniz, düz yoldasınız. Bir dəyə işməmişəm ki, 5 dənə çubuş işməmişəm, 5 dənə. Bu da mənim siz olan yaxşılığım.
Başa düşmədim. Mənə nə yaxşı görəmsən ki, sən mənə onun başıma taqqıldadırsan? Hə? Bu... Bizim bu kəndimiz var, e? Bütün dükkanlara girirəm, hamısında nə qədər araq varsa, alıb içirəm ki, bu kəndə heç kim sərxoşluq eləməsin. Ağzının danışığını heç kim dağıtmasın, vəzala. Xındı var, kəndə zibillərini yığmısan? Çox gözəl sual verirsiniz, bu sualın cavabı icazə verir. Aşağı düşəndən sonra yazılı məruzə eləyim məhsəl. Xındı var, sən oturdur, oturdur Qaragiliyə doyulə ki, o mənim rəfiqəmdir. Bəli. Yoxsa səni bir dəqiqədə olsun, bax bu idarədə saxlamazım. Bəli, düz eləyirsiniz, məncə şəxsiz, siz yeriniz, mən saxlamazım, deyərdim. Oy, arağın da iyi 5 metrədən nə tər vurur, e? Daya, bir dəqiqə. Bəli. O əlindəki nədir qazetə bükülmüş? Bu, qoşanaqa çubuqlardır, zibixanadan tapdım. Yiyəsi yoxdur, aparam evə. Xındı var. Bəli. Get, aylanda gələrsən. Çox gözəl sualdır. Bəli, razıyam sizə. Zəhmət olsun, bu pləcədə xahiş eləyirəm sizə. Üzr istəyirəm. Art yerinə qoyar. Xındı var, get. Gözüm səni belə görməsin. Mən özüm gedə bilərəm. Oy. Səbir. Sabahın xeyir olsun. Sabahın xeyir. Otu gətirirəm çayını. Mətədir, gedir. Ay bacı, hanı bəs xındır var, məni gözləyirdi. Səhər tezdəndən durmuşdu. Buy, demədim ki, səni gözləyir. Dedim ki, səhər tezdən qalxıb işə gedib. İç. Özümə də gətirim, gəlirəm. Bacı! Bıra gəl, yaxına gəl. Çox, nə oldu? Bu zəhərə qalmış çayı bir yoxla, stəkanını yoxla, xındırvarın araq stəkanında mənə çay vermə. Səhər-səhər başımı xarab eləməyin də mənim. Niyə qışqırırsan, ay qara? Hava bəsə o stəkanı çay verdim ki. Ayə, bu mənim stəkanımdır. Gecə belim ağrıyırdı, götürdüm elə bil ki, banka qoydum da belimə. Ala, budur çay, iç. Bax, elə baxsa ki, başından iş gəlirsən, iş də, hə? Bir də, xındır var, ha vaxt gəldi, ha vaxt getdi, mənim xəbərim olur ki, oğru kimi girir, çıxır evdən. Ay, bibi, oğru kimi deyəndə ki, xındır var əmini elə kənddə hamı oğru kimi tanıyır da, o qədər içir, səhv salır başqasının evinə girir ki. Sümbül. Mən içərsən, tə? Təfərrüatına girmə də, Sümbül, yaxşı? Kimə? Abala. Müdür gəlməliydi, nə oldu, gəldi? Hə, ayata, sözün açığı deyirləri gələcək bugün sabah. Amma ki, bilmirəm də, hələ xəbərim yoxdur. Nə bilim, valla. Ayda, indi yadıma düşdü, Ağuzar mənim baxçada gözləyir, mən getməliyim. Sən yemək evi ye, ürəyim. Yaxşı, şirin eləmək, yaxşı. Sağ ol, get, ehtiyatda ol. Güyə yemək edir, bax, bəzik buran, amma yemək evi. Başda dur, sən də ged idarəyə. Özdə getdin, axşama tezgə qonağımız olacaq. Onu ver, mən görürüm. Səbət gəlir yenə, hə? Gözü niyə bərəldirsən? Bura oteldir, motildir, qastinsadır, gecə qondudur, səbət ki, dəqiqədə bir gəlsin qonsun bura. Onu səbətdən soruşsa, bura oteldir, qastinsadır, dəqiqədə bir buradadır. Xeyr ola! Gedəndə özünü soruşarsa, dur git. Bir də, onun belə kötə danışmıyor. Hay bazı, başıma dönüm sənin. Qızı evdə qalmış analar kimi, səbəti soxuşdurma. Başa düşdüyüm məni, soxuşdurma. Bir qışqızım, mən üstümə səliyirəm, şəhəm ki, nə qədəmə mən üstümə qışqızım. Dur, get də, dur, get. Zəhər elədin yeməyimi də. Qağızıma bir kəlməsin. Gözüm ağqarası, biləcəm macına və ayqara. Əliyəmə iləz kəlməsin, ayqara, mən səliyirəmişim, o baxışdan da baxı. Necə də əsəbləşirəm üstümə. Ayqara, qarı bir başı neşindir. Dədə, baba, kim oxşadı mən? İnat çarıqda kim oxşadı? Qardaş, imkan ver, düşək də.
Ay mama. Can mama. Deyirəm gəlməyinə gəldi, yaxşı. Amma axşam düşməmiş qaydaq, qurban olun. Hə? Ya, yaxşı, onda min avtobusa qaydaq. Birə gəldik, havamızı dəyişdik, bəs elədi. Hə də. İşim gücüm yoxdur axı, bekarçılıqdan gəlmişik. Qalmağa gəlmişik. Ay, nə danışsan, burada qalacaq biz. Mən burada qala bilmərəm. Aa, onda nahar eləyib qaydarıq. Hə də. O boyda 5 üçün niyə yığıb gəlmişik bura? Get 5-ləri bagajdan götür, getdi. Valla, sənə də mən başa düşəmirəm. Ciddi deyirsən, yoxsa zarafat edirsən? Bax, indi ciddi deyirəm. Elə eləmək ki, bu 5-lərin birini sənə pasalka eləyim, göndərim Bakıya. Götür, bunu ver mənə, onun özünü götür. Yaxşı, indi başa düşməyə bunları götürdüm. Aha. Kəndə nə ilə gedəcək? Eşşəklə. Az nətər ilə eşşəklə? 100 manatlıq əti vurmuşam mən üstümə. Eşşəyə minəcəm mən. Da şəhərdən bura eşşəklə gəlmişik. Buradan da kəndə eşşəklə gedəcək, deyil mi? Nətər ilə nə eşşəklə gəlmişik? Bir qram oxşamadın mənə. Getdin oxşadın atana, fərsiz oğlu olub getdin də. Rəhmətli atamdan şun olmasın ha. Hansı tərəfə gedir, sözü deyə. O tərəfə. Yaxşı, gəl bu tərəfə gedək. Ay, yaxşı, da mən mürtdaşma da. Ha. Bir yer başalıb hara gəlsin, bir deyanda adam bir salam ver. Buradaydın, qaraydılar. Hə, buradaydım, sabahın xeyir. Hə, sabah da öyle, gün ortadır, afiyetli. Baş uçmayın, işçili səhv. Hə, kişi danışma, nə işkili, nə işkili. Deyir, hə, deyir, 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 deyir. Hə. Bu əlindəki nədir? Hə, zəni deyir. Bax, o bir klok, jajqa qanı inirsən. Qaz doldurub satacam içinə. Acı bir şey düşmüş. Düş kapama sen işin var. Ve. Düş düş düş. Gelin. Düş. Ha. Kurusun da bir sonra yersen de. Buradan. He. Geç. Otur. Otur. Hındı var. Ay hındı var. Ha. İsteyirəm şey, bir plan qurası olsa. Yaxşı plan qura bilirsən axı. Mənə yaxşı bir plan qur. Hə, demək, demək. O səbətlə qararı baş göz eləyək. Yoxsa mən səbətlə pul qaytar bağlıyam. Bizə nə qədər borcum var ona? Səndən çox, çox xahiş eləyirəm, mən plan quracam. Aha. Bəli, plan quracam, amma onu bil, Qarabari, o qızın adı nə idi? Qarabari da, hə. Narınç, bax, qara hələ də o narıncı unutmuyor, bax, unut deyim biləsən, deyim biləsən. Plan qurmaq üçün sən mənə bir 100 qram avans ver, və salam şu tamam. Elə bil qara razılaşdı, toydu, bu gün mənə oynadı. Ay sağ ol, sən qaranı razı sal, bəli. 100 qram avans gələcək, dur. Bəli. Əvvəlcə razılıq, sonra avans. Dur, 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 get. Bu gecə biraz hallıyam, bəli. Biraz xəyallıyam, qalmaqallıyam. İş bitmir ki, evdə də iş, burada da iş. Biz siz öyrəşmişəm işə. Salam, Qarabəy. İşə gəlmişsiniz. Amma elə bil ki, biraz gecikmişsiniz. Siz heç rahat olmayın. Mən özüm bütün bunları nəzərə alacam. Təşəkkür edirəm, çox sağ olun. Qarabəy, bugün tamam fərqli görsənirsiniz. Dovşan maskası takmışam başıma. Necə fərqli? Elə bil ki, yağış yağıb. Yağışdan sonra da göy quşağı çıxıb. Səbət xanım. Bəli. Göy quşağı rəngarəng olur. Mən göy quşağından çox yağışdan əvvəl gələn qara bulud oxşayıram. Qarabəy, siz hələ mənim gözümdən baxın özünüzə. Siz mənim gözümdə həmişə rəngarəngsiz. Yaxşı, yaxşı. Fırçanı qoyaq yerə, işə başlayaq. Oh, qara, qara. Onsuz da evvel axır mənim olacaqsan. Alacam iyi səni. Oh. Kəs. Necəsən, salam. Yaxşı olasan. Nə olub, yenə snayper kimi pəncərənin önünü kəstirmisən? Mənə bax,
O indi elə bilmə görmədim ha, ayağın ilişib yıxılanda. Neyini? Sevginin gözü kordu da. Ay, ay, bəsdir bu internet sözlərindən istifadə elədin. Mənə bax. Hə? Sevirsən etiraf elə də. O Facebookda ola bilməz ki, olmasın ha o sevgi sözləri zadı belə. Sən məni başa düşməzsən, ey. O bir leylidir, mən bir məcnun. Mən buz kimi piyləyəm, o yanındakı kırvetka. O tantunidir, mən də acı biber. Sən Allah bəsdir, ətim töküldü ya. Mənə bax. Baxıram. Ahuzar burada deyil. Gəlib, gəlməyib, bilmirsən. Buradasan deyə bütün gün ona görə soruşuram, Ahuzar buradadır, ya buradadır. Gəlib, gəlməyib, bilmirəm. Amma Ahuzar daima mənim qəlbimdədir. Sən Allah, bezdirdin ha. Günah məndədir ki, səndən söz soruşuram. Nədənsə, heç kim məni başa düşmür da, heç kim başa düşmür. Yaxşı budur, mən keçim dayanım öz yerimdə yeyim. Bay, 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 qaynamam məni nə yaman çox istəyirmiş. Düz gəlib çay vaxtına çıxmışam. Xoş gəlin mənim bacım. Bax, o qaynana mövzusunda biraz ehtiyatlı ola. Olmasın elə olsun, belə birdən ölmüşsə də ola. Ölmüş qaynananın da gəlin istəbəsi çox pis əlamətdir. Qulaqlara qurğuşun olsun. Ayaq üstə niyə qalıbsan, əyləş də. Sağ ol, qara gələ, sağ ol. Yenə əli dolu gəlib. Əli dolu gəlibdir, həmişə biləsəni. Neyse, sən otur və gel çay gətirim. Yox, otur. Otur Qaragilə. Nə xəcalətdir, xəcalətli düşmənin olsun. Amma bir dənə qaynanam çatışmış. Amma belə baxanda da gələcək baldız kimi sənin xətrivi çox istəyirəm. Can. Ha, bax, indi bildim ki, bu tort niyə gəlibdir, şirinlik olsun da. Buyur, Qaragilə. Nəsə olub? Belə gözümə bir tər dəyirsən, Yox, səndikdir. Səadiyyəti yoxdur. Xındı varla bir balacı ilə bilər. Mən əsəbləşdirdi. Bir balacı ürəyim ilə bilər nəsə. Ay qız, Qaragilə. Birdən ürəyimə gətirərsən ki, sentyabrın 3-ü gecə gəlib məndən pul borcu aldın, 10 dənə 100-lük, 10 dənə 50-lik, 15 dənə 20-lik, 15 dənə də 10-luq. Hələ üstə gəl 5 manat da əlavə aldın ki, gecə taksi ilə qayıtmalıyam, avtobusa minməyim. Birdən ürəyimə gətirərsən ki, mən ona görə bura gəlmişəm. Bacı, bax, qətiyyən elə şeylər eləmirsən. Sən buradan, mən burada. Heç yana qaçmırıq ki, nə vaxt olar qayıtararsan. Qulaq az, o 50-liklərin arasında bir dənə cırıq 50-lik var idi, onu kimsə götürdü? Yox, hazır gəlməyirsən. Bir də indidən qəlbinə gəldi dedin. Yox, mən bilirəm. Nəsə, gəlim çay gətirim sən. Otur. Bu gətirim də. Otur da, çay qaçmır. Mən bura səninlə bir məsələni həll eləməyə gəlmişəm. Bir sözlə, səninlə işim var. Demə ki, xındıvar zibil maşını divara vurub, bunu demə. Ay qız, yox, xındıvarı heç mən özüm düzəməlli görmürəm. Yox, məsələ başqa bir məsələdir. Ürəyəm partladı, de görüm nədir? Sözümün canı odur ki. Ay can. Mən də istəyirəm ki, Qaragilə, bax, mən səni görəndə ayağa durum. Bax. Sən məndən danışanda bizimkisi deyəsən. Anava ana deyim. Sonra? Yəni... Gözümə soxmadı, Dediyim odur ki, sən qardaşın qaranım, mən əsıram. Bu nə vaxta kimi evdə qalacaq, Bu hesaba təqayüda çıxacaq, Bay! Nə oldu? Bayaqdan deyirəm, bu səbət nəzə istəyir deyəsin, həyəcanlanır deyə bilmir. Abbaçı qurban sənə. Narahat olmayı plan ilə bil, işi keçidi bir şey. Plan yoldadır. Birazdan dəfləndim bununla, vazqalı ilə qaranı verirəm sənə. Vazqalı ilə aparsal onu bəy otağına. Yaxşı, tamam, gel çay gətirim. Gət. Amma bu dəfə acı gətirim, gələn dəfə şirin olsun. Şirin var da. Ay, çəni qurban olum ilə.
mama. Can mama. Ha ne olar? Bəs sizdə də bu sumkaların içində nə yığmısan sən? Ayaqlarım ağrıdı. Canı, balam o qədər məndən havayı pulalıq xərcləyib ki, ayağı işə öyrəşməyib. Bir dənə çanta götürmüsən, ayaqların qırılıb. Ha nə olar mama, eşşəklə gedək. Yaxşı gedək eşşəklə. Biz bəx deyirdin ki, minmirəm eşşəyə. Hətta razıyam da ayaqlarım qırıldı mənim. Nə qədər mən bunları daşıyacam, ey? Can, can, can. Ay, Kəbram. Üzr istəyirəm dayı. Qaratkan kəndinə gedirsiniz. Ay! Hə, bu da sənin kəndin cəmaatı. Deyirəm, Qaratkan kəndinə gedirsiniz. Elə mən də Qaratkan kəndinə gedirəm. Deyirəm elə bil ki, bizi Qaratkan kəndinə gedirik. Ay qızım, nə şükürsən? Kar var, eşidirəm, ey! Bunu danışığım belədir. Hmm, kəndimizdir də. Əpulsa səsi belədi. Həqi. Aynəşu! Ay, yaxşı! Nə qışqırır, ey? Qulağımız batdı. Ahuzar. Hə? Necəsən? Sağ ol, canım. Sən nə tərsən? Yaxşı. Sənki yenə qurdalanır pəncərənin qabağında. Mənim kişim də az. Yoxsa bəhmən kəs deyirsən? Ondan başqa bu istidə çöldə adam olar səncə? Adını çəkmə də onun. Bütün günü qara tütən kolu kimi pütüb baxacağın qabağında. Bir gün qopardacam o kolu yeri dibli yerindən. Ay qız, səhər tezdən işə gəlirəm, gətir məni yola salır, sonra baxacağın qabağında gözdür. Axşam da yenə evə gedəndə apar evə kimi yola salır. De, indi kəstirir buranı, elə bir can güdənimdir. Deyirəm ki, pəkə müdürüyə deyək ki, onu işə götürsün, hə? Onsa lazımdır da bura işçi. Həm də ki, bir yerdə giyib gələrsiz də, isnişərsiz, bir də gördün evləndiz. Az yaxşı az, ölərəm, ona ərə getmərəm. Yox bir, bəhmən kəsərə gedəcəm. Ay. Burayı görüm, hə? Hə, gəldim. Kimi gözləyirsən? Heç kimi, qara dayı. Heç kimi gözləmirəm, elə belə dayanmışam. O qədər böyüdün sən? Qara dayı nədə? Qara müəllim. Hə? Sən mənim qızımın işlədiyi baxsada kimi gözləyə bilərsən ki? Hə? Qara dayı, dedim da, heç kimi gözləmirəm. Elə belə dayanmışam. Əcəlibi gözləyirsən də, o da gəlib. Xəstələnməm sənə sən? Yoo, dünən bir balaca gün vurmuşdu məni. Hə, indi qara müəllim vuracaq səni. Getdin, hə? Hara? Üçə kimi sayıram, getdin. Yoxsa şikəst eləyərəm səni burada. Bir, iki... Hə, qaracılı. Hə. Nəsə olub? Yaxşı. Yaxşı, yaxşı, gəlirəm, yaxşı. Üç. Nə qədər danladı, əməli? Dədəm məni bu qədər danlamayıb. Elə bir anabala kliyidi, yapışdı, qopmur. Sümbül bundan nətər yaşayır, əbiliyib. Girdim yarın baxçasına Bülbüllər yatmək. Ay dayı, ay dayı. Hə? Deyirəm, işin çoxsa biz başqa maşın tutaq gedək. Saxlamamışam, ey. Xarab olub. Vay dədəm, vay. Gəlin də bunu başa sal da. Sən Allah o yerrivi başa sal, onu dili sən bilirsən. Gülədə yatmək. Ay dayı, düzəlmirsə biz gedək. Ay anam, ay bazım, düş aşağı. Biraz istəyələ, mən də maşı qoxdayım da. Maşım, mən itəliyim. O itəliyəcək, mən itəliyəcəm. Gəl olsun, sən sür, mən itəliyim. Gəl! Gəl də, gəl istəyələ də, gəl! Ay, gözlə mən xoddayaram, deyən, tələsmə. Heç dəxli var! Gözlə mən xoddayaram. Nətər xoddanmır, mən bir dənə baxım görüm. Uf, toz qalxdı. Aa! Aa!
da, xoddandır. Xoddandır. Ay səni gözün aydın olsun. Getdi, ye, getdi. Xoddanmır. Yenə xod deyə bilmirəm də. Gəl otur. Maşına baxayım, maşına. O da bu yenə söndü ki. Vay, dədəm var. Yox, bu maşın deyəsən bizlə məzələnir. Ay xanım, bilirsiniz necədir? Bu maşın 3 nəfərdən artıq adam götürmür. Biz elə bil 3 nəfərik də. Görürəm, ey 3 nəfərsiz. Amma 2 nəfər də sizdən əlavə bagajda adam var, bagajda. Orada nə edirlər? Ola səhərindir də. Siz öz yerlərinizi deyişik. Vay, dədəm var. Siz keçin, ola gəlsin qabağa. Düş görüm, düş gedin. Düş gedin. Saxla onu, onu saxla. Ay dayı, saxla, saxla. Gedin. Keç, keç. Keç, yuxarı başa keç. Ot, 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 burada ot, gəl. Ot. Bacı, hə. Səhərdən işdə dəng eləmsən məni. Nə məsələdir, nə olub? Çox vacib məsələdir, qara, çox vacib məsələdir. Denən, nə denən, nə olub? Ay, bəbəyim qurban, gör neçə ildir sən subaysan. Bezmişəm, beni sən paltaranı yumaqdan. Buna görə çağırmışsan məni? Bir qoy sözümü tamamlayayım da. Elə uşaqlıqdan belə kəmi hövsələ səni. Sən nə tərsən bəz uşaqlıqdan, uzada-uzada danışırsan. Konkret denən də sözümü, de. Bir səndə bacımın borcu var. O yazı xındı var, səhər açılandan axşama kimi zibil maşını sürür idarənin. Bilirsən də bunu. Keç də mətləbə keç bir dənə. Keç mətləbə. Gəl bu səbətə bir dənə hə dilən. Nə? Hə. Yəni? Yəni səni verək səbətə. Tam buldum bununla get də. Azər, sən içərdə nə inirsən ə bayaqdan? Nə oldu, Azərin oğlunu yatızdıra bilmədin? Kefdən danışsan ə, Azərin oğlu bilsən nə nadinç uşaqdır, yatmaq bilmir. Elə bütün günü deyir, Azər xala, mənə nağıl danış. Sən inanmazsan ə, mən bayaqdan ona 10 dənə nağıl, 7 dənə şiir, 4 dənə tapmaca, 3 dənə bayaqda, axırda da tutarlı bir dənə atalar söz dedim ki, bəlkə uşaq insafa gəlib yata. Mən yatdım, uşaq yatmadı, sən inansan. Uşağı elə bəhanə eləyirsən ki, dinən özüm yatmaq istədim də. Ay, Azər. Neyse demək istəyirdim sənə bir dəqiqə. Dəqiqə görək. Yadımdan çıxdı. Hə, təzə müdür məsələsi nə oldu, gəlmir? Oturmuşuq da yerimizdə, sənə təzə müdür lazımdır. Onsuz da birindən cana doymamış, ikincisi mənə heç lazımdır. Birincisi kimdir? Birincisi Bəhmənkəz, ikincisi təzə müdür. Bir dənə baxçanın içində rahat nəfəs alıram. O da gələndən sonra heç o nəfəsi də ala bilməyəcəm. Utanmırsan bacı, utanmırsan sən, bu nə sözdür mənə deyirsən, hə? Ərin xındı var içəndə səndən mərfətli danışır eməklə. Səni səbətə verək, nə də o? Söz gəlişi dedim də, verək olmasın, Allah olsun da. İstəmirəm. Başa düşdün? Nə? İstəmirəm. Qara, başa düşmədi, nəsə yan istəmirəm, hə? Sən istəyirsən ki, xındı var işsiz qalsın. Sən istəyirsən ki, bacın borcu qaytara bilməsin səbətə. Sən istəyirsən biz hamımız ailəlikcə acından öləyək, hə? Bə sən istəyirsən mənə heyvan kimi satasan, hə? Siz məni xındı vara var eləşmə, mən bilmirdim kime gedirdim, hə? Bəs deyirdiniz ki, o içmir. O dey, anası ölsün. İçib, putulkarı qucaqlayıb yatır. Cavab ver də. Cavab ver də. Heç vermə. Bilirəm əş. Bilirəm, hamısı o narınca görədi. Unutmayırsan onu, bilirəm. Bacı, onun adını çəkməsən. Ay, sənin başına dönür. Ay, bəbəyim sağ qurban olsun. Əndən özümə görə demirəm, mən sağa görə deyirəm. O deyil, sümbül. Sus sonrası kimi qızdır. Bir sabah taqqadara qapı gülüyəcəklər. Ərə gedəcək, sən nə qalasın qoqqulğuş kimi. Tək.
Ne var ha? Elə niyə baxsan ha mə? Qara. Əgər burada mənim bir manat xeyrim varsa, bax. O xın nə var var ha? Bax o pul gözünə həsrət qalsın. Araq üzünə həsrət qalsın. Mən sənə görə deyirəm, deyirəm yəni ki, sən qapıdan çıxdın ha səhər tezdən duranda kimsə səni qarşılasın. Məni bağışla. Mən heç vaxt sənin sevgini xəyanət eləməmişəm. 30 ildir sən mənim ürəyimdəsən. Və bundan sonra da qalacaqsan. Sən səbətdən evlənmə sana, ömür boyu subay qalasın. Yaxşı, yaxşı, saxlamaz, otur. Otur. Bazı. Can bacı. Mən fikirləşdim. Belə baxıram ki, bu məsələdə sənin zərrə qədər də xeyrin yoxdur. Boş! Amma ana kimi də o döyürsən də, bilirsən onu. Düz deyirsən, Sümbülə ana lazımdır. Yaxşı bacı, razıyam. Əbəsdir. Geçsin səbətə, yaşlan. Geçsən, yox alıram. Hədə, alırsın səbət. Gözlərdə qurbanımsın. Qurbanımsın, dur da bir sənə qarışaq. Xındı var. Dur dana, dur dana. Bir qox dana, o sən ilə ölü kimi yatıb. Mən xayt edirəm, mən vurmayayım. İşçili olmuşam, ağzımı da açdım, bilməmişəm. O da mənim bacım, o da mənim bacım. Ailə evdəsən. Xındı var. Evdəsən. Qara qayın. Qara. Xındı var. Ayıb döyürsənsin. Nə, niyə? Aparıb zibil maşını saxlamısan Rasimgilin həyətinin qabağında. Düz, düz. Bu gündə onun dədəsi rəhmətə gedir. Bəli. Bizdən millət gələcək. İb, bürüyüb aləmi. Gedir maşını çıxar da oradan. Qara qayın, mən görmüsən nə vaxtsa mən işçili sükan arxasında mümkün deyil. Xahiş eləyirəm, üzr istəyirəm. Sən nə mərfətdə olmuşsan? Bəli. Haca gedən maşını çıxardı oradan. Həm. Səndən bir dənə xahiş eləyim, üzr istəyə. Açarı verim sənə, ged qasa-qasa maşını oradan götür, təcili. Ver açarı, ver. Gözdə. Düş qabaq, mən. Mən özüm gedə bilirəm, yolu da məndən. Yana keçiyorum. Gedirəm, gedirəm, qara qara. Gedirəm, maşını çıxar da. Sən yuxuda içirsən, harada içirsən? Ayırmırsan, hep. Nə var, ay Bəhmən kəs? Nə var, nə istəyirsən məndən? Sevgini. Başa düşdə. Bu beyni sən başa düşmək üçün veriblər, boş yerə verməyiblər. Mən səni sevmirəm. Sevmirəm də Bəhmən kəs, əl çək, sevmirəm. Qətiyyən narahat olma. Mən ikimizin də yerinə sevərəm. Sən nə görsən, az? Buna baş sakin bir də mənə narahat eləməsin. Yoxsa bacımı çağıracam bunun üstünə. Cəmaat qardaşını çağırırsan bacımı. Mənim bacım 7 qardaşı deyir. Elə sən özün də 7 qardaşı deyərsən ha. Sən canı Səbət xanımı narahat eləməyin. Onsuz da işi gücü idarədə başımdan aşır. Özümüz həll eləyərik. Onda bir sənə var. Nə var? Çıx get burdan. Bir də səni burada görməyim. Yeri, çıx get. Cismim getsə də, ruhum, qəlbim burada qalacaq. Sən ona söz çatdıra bilməyəsən, gəl gedək. Bezmişəm, ey bunun əlindən, ara çıxım gedim mən. Ay qız, peki bir hədiyəsən ona, hə? İnandırım səni, ondan yaxşı adam ola bilməz sənin üçün. Yaxşı, hə, yaxşı adam. Qara müəllim, siz bilirsiniz də, sizi bura niyə çağırmışam? Bəli, Səbət Bazıxan bilin yəcək. Düz dək, elə düz eləmiz. Xındı var. Bəs mən niyə bilmirəm? Səni Səbətlə evləndirilər, qardaşın orada çak gedir. Deməli belə, Qara müəllim. Buyur. Siz səhvən Firuz kişinin həyətinin sənədini dayanacaq adı ilə vermişsiniz. Bəli. İndi xahiş eləyirəm, bu məsələni özünüz həll eləyəsiniz. Çünki yazdığın həyətində girib maşın saxlayın. Elə, elə, düz Firuz kişi.
Yaxşı Səbət xanım. Mən özüm həll eləyərəm, narahat olmayın. Sağ ol. Gedə bilərəm? Buyurun, qara müəllim, gedə bilərsiniz. Sağ ol. Çox da mən. Xındı var. Bəli. Sən də düz ünvanlısınız. Buyurun. Bu üst başva çəki düzən ver. Bəli. Bu gün sabah qohum olacağıq. O zəhrimar içkində bir dəfəlik at. Səbət bacı xanım, mən sizə şəxsən söz verirəm. Sizin toyunuz olan kimi arağı atıram. Oluram Qaraçıxan kəndinin pak bir sakini. Amma toydan sonra. Çox sağ olun. 50 ilə. Xındı var. Bəli. Mən də sənə söz verirəm ki, toydan sonra səni qoyuram zibil maşınlarının sürənlərinin başçısı. Bu! Bal! Bal, bal! Bax, mən də sizə söz verdim və salam, şüt tamam. Mən elə o vaxtdan da Səbət bacım xanım, anam, istirdim sizdən soruşum, deyim ki, sən, mən yoruldum ya da bu zibil maşını sürmək. Axır ki, mən də öz həyatda mövqeyimi və yerimi tuturam. Çox-çox xahiş eləyə üzr istəyirəm sizdən. Lisədə də sürücü var ki. Bir dənə sənsən də. Bək, təzə mən özüm. Get. Nə? Əyni başı düzət, gəl. Mən elə bilirəm, söhbət mənə çatmaz. Gəl bir 50 vurum bir dənə, görüm nə demək istəyirəm. Xındı var. Bəli, gəlirəm, gəlirəm. Yaxşı gəldin, gəl. Gör nə deyirəm, xındı var. Bax, bu siyahı. Bu da pul. Bax, bu da qəpiklər. Qeybulla kişinin danışmışam. Sən bunları ona verəcəksən, o da sağ ərzaqlara verəcək. Götür, gəl. Gələdə bir dəqiqə görüm nə var. Yazmışam, nə lazımsa. Düyü. Aş nağdıdır. Xiyar turşusu, qəşək. Vah, oşqara da düzəlir. Aha. Amma burada nəsə çatmır. Yox, hər şey çatır. Qəpiri qədər hesablab vermişəm. Mən pul demirəm. Bu siyahı da deyirəm, nəsə çatmır. Nə çatmır? Ayət, yəni deyirəm ki... Hələ neysən? Ağdəniz, başı papaqlı bir dənə oğlan çatmır. Xındı var, düş yola, düş. Gək, dərzaqları gətirdim. Mən səni sözün üstündə duran adam bilirdim. Hayf səndən, hayf qaraqilə. Başa düşmədin, nə xındı var, nə dedim eləmədin? Bu qara mətələzinə görə özün demədin ki, bir dənə. Yaxşı, billetir, yadımladı, deyən. Sən məndən bunu qopart bir qədər çəkməyəsən, ala. Sağ ol, səni. Get də. İndi bildim ki, sən sözün üstündə duran adamsın. Ərzaqları get, deyək o, aş dəmləməliyəm. Aşı suyu qaynayı bir. Görmə. Bu sənədləri hara qoydum? İşdə yoxdur. Yaxşıdır. Yaxşıdır, əla. Ya Allah. Nə kimi qaldı da? Buradan düş.
Sen çamadanları... Ha, kömür alayım. Çamadanlara kömür alayım. Ay Allah. Nadir'in de ben alayım. Allah. Yavaş, yavaş day. Yavaş ha, ha. Sınan şey ha. Var sende. Allah, Allah day. Allah. Çok sağ ol dayım. Allah kömeğin olsun. Sen de sağ ol. Ben universal adamım. Hasan lazım olsa buradayım. He, yaxşı universal adam. Sağ ol, çok sağ ol. Ya Allah. He, günümüze bak. Mama. Can mama. Burada kalacağız. Yok benim balam, burada çadır kurup kalacağız. Al bunu. Aha. Al. Çamadanları da götür apar içeri. O birini özüm getirerim. Git. Vaxt var idim, gizlincə burada görüşərdik. Mama! Ha can. Ay mama, ha, gel de. Gelirim, gel. Oo. Gel. Geldim, gel. Ay gel mama, kurban, gel. Gel. Gel balam sen, gel. Can, can. Mama. Can mama. Mən zarafat eləmirəm. Ay can, niyə zarafat eləmirsən? Sabahdan çıxıb gedirəm şəhərə. Hara getsən mama qurban? Şəhərə, mən burada qala bilmərəm. Niyə qala bilmirsən mama qurban? Ürəyim sıxılır mənim burada. Niyə sıxılır ürəyim, balam? Çünki uşaqlar hamısı şəhərdə, mən burada kənddə qalacam, hə? Nə olar kənddə qalanda? Yaxşı, hər şey bildim. Mən pul nətər qazanacağam? Şəhərdə ölüm pul qazanırdın axı. Mama verirdi həmişə sənə pulu, balam. Özə mama öz başına gəlmədi ki, şəhərdən təyinatla göndəriblər də. Nəsə gətirmə, balama qurban. Nəsə gətirmə. Mama, mən çıxıb gedirəm. Hara getsəm, mama? Hə, şey, gedim hava alım da. Bu nədir? Burada qalacağam mən elə. Ürəyim sıxılır. Gələndə bir kilo mamaya alarsan. Heç gülməli deyilmi? Elə gül də, zarafat elədim, eynin açılsın. Hə, açıldı, eynim açıldı. Can, mama qurban sən. Bezdirdi evi məni. Kim? Bəhmən kəs deyirəm də, ördək balası kimi düşüb dalımızca. Sevir də səni. Neyləsin? Külön başına. Sevgi də elə, sevgidən keçib xəstəlikdir. Gecə gündüz güdür məni. Axırda polisə verəcəm ona. Elə demə, yazıqdır, özümüzünküdür. Nə işin var? Mən onu yol veriyorum, bir dənə yol verin. Buyur, gəl. Yol veriyorum. Herkes yol veriyorum. Çok sağ olun. Xındı var dayı, deyəsən hazırsan. Sən xındıvar dayı neçə illərdir, hər gün hazırdır. Xaş eləyə, üzr istəyirəm sizdən, işimizdən məşğul olun. Gedək, gedək. Nə məsələdir? Kimsən, hə sən? Mən... Ay, mələmə, kimsən sən? Mənim oğlumdur.